2020-ci ilin dövlət büdcəsi investisiya tutumlu və sosial yönümlü bir büdcədir. Bunu APA-ya açıqlamasında Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Musa Quliyev bildirib. Musa Quliyev deyib ki, gələn il dövlət büdcəsi layihəsində sosial xərclər bu ilə nisbətən 8%-dən çox artıqdır. Beləliklə, gələn ilin dövlət büdcəsi layihəsində sosial xərclər 38,6% təşkil edir. Bu, müstəqillik tariximizdə ən yüksək sosial yönümlü büdcədir. Büdcə xərclərinin böyük bir hissəsi səhiyyə xərclərinə ayrılıb. Səhiyyə xərcləri də bu ilə nisbətən 340 milyon manat, yaxud 31% artaraq 1 milyard 400 milyon manat təşkil edir. Eyni zamanda nəzərə alsaq ki, gələn ildən icbari tibbi sığortanın tətbiqi başlanacaq. Sığorta ödəyənlərin, yəni işə götürənlərin və işçilərin tibbi sığorta haqlarından da 500 milyon manat vəsaitin büdcəyə daxil olması gözlənilir. Beləliklə, bütövlükdə gələn il səhiyyə xərcləri 2 milyard manatdan çox olacaq. Bu da müstəqillik dövrümüzdə ən yüksək səhiyyə büdcəsidir. Komitə sədrinin müavini qeyd edib ki, bu büdcə gələn il əhalinin tibbi xidmətlər əl çatanlığının daha da yaxşılaşacağını söyləməyə əsas verir. Tibb xidmətlərinin keyfiyyəti daha da yaxşılaşacaq. Azərbaycan vətəndaşlarının cibdən vəsait ödəməsinə ehtiyac qalmayacaq. Vətəndaşların dövlət, o cümlədən tibbi ərazi bölmələrinin idarə etmə birliyi, publik hüquqi şəxsin tabeliyindəki tibb müəssisələrində bütün müalicə xərclərini büdcədən və icbari tibbi sığorta fondundan ayrılan vəsait tam təmin edəcək. Musa Quliyev nəzərə çatdırıb ki, 2020-ci ilin dövlət büdcəsi layihəsində səhiyyə xərcləri üçün nəzərdə tutulan 1 milyard 400 milyon manat vəsaitin bölüşdürülməsi və dövlət tərəfindən aparılacaq təxminən 300 milyon manat səhiyyə sayəsində dövlət, yəni məqsədli proqramlara ayrılacaq. Bura onkoloji xəstəliklər, vərəm, qan xəstəlikləri, talasemiya və digər xəstəliklər daxildir. Xərclərin bir hissəsi tibb müəssisələrinin maddi-texniki bazasının möhkəmləndirilməsinə, bir hissəsi tibb işçilərinin əmək haqqına yönələcək. Büdcədən səhiyyə ayrılacaq ümumi xərclərin təxminən 75-80% icbari tibbi sığortaya yönələcək.